Ermənistan silahlı qüvvələrinin qanunsuz birləşmələrinin Azərbaycanın Qarabağ bölgəsində yerləşdirilmiş Martira radioelektron mübarizə stansiyası məhv edilib. Bu barədə kadrları Kaliber Telegram kanalı yayıb. Qeyd olunub ki, aşağı Otaraq kəndində yerləşdirilmiş stansiya məhv edilib. Bundan başqa Kərkicahan Xəlfəli yolunda Ermənistan silahlı qüvvələrinin qanunsuz birləşmələrinə məxsus daha bir post Azərbaycan ordusu tərəfindən məhv edilib. Qeyd edək ki, bugün Müdafiə Nazirliyi məlumat yayaraq Azərbaycanın konstitusiya quruluşunun bərpa edilməsi məqsədilə Qarabağda lokal xarakterli antiterror tədbirlərinə başlanıldığını bəyan edib.